Tehranın İnqilab Məhkəməsinin 26-cı bölməsi Hüseyn Şənbəzadəni İsrailin xeyrinə təbliğat, yalan məlumatla yaymaq, müqəddəsləri təhqir etmək və hakimiyyət əleyhinə təbliğat aparmaqda günahlandırılıb. Müttəhimin vəkili ona qarşı irəli sürülən ittihamların əsassız olduğunu bildirib. Qeyd edək ki, bundan əvvəl İranın Təsnim Xəbər Agentliyi Hüseyn Şənbəzadənin Mossadın yüksək rütbəli zabitləri ilə əlaqədə olduğunu iddia etmişdi.